En mühim sayesi opera. Üzerim benim. Efsunlar Ulusun Kerigaletto operası kalmamıştır yani. Hiçbir Evet. ses yazı bir Şah İsmail vardı. O da Allah razı olsun Eldar Merlin Mansurov'dan, onun sayesinde YouTube'dan yani bir izleme imkanımız oldu. Ama çok karakter rollardır. Yani geçen defa da Hafız Merlim yani verilişte olan da yani çok doğru maraklı bir megamlara toxundu o ifade meselesinde. Bu bir numunedir, hatta bir misaldır belki bizim hindiki vakal senetkarlarına yani bir mektep olabilir. Çünkü milli bir mektep. Elde milli bir senetkardır. Rus dilinde okuduğu zaman temiz Rus dilinde okuyordu. Azerbaycan dilinde telaffuzu da yani Azerbaycanlık hissi olurdu. İtalyanca da temiz İtalyan dilinde. Yani biz İtalyan dil bilmiyoruz ama Ama muhtemel herhalde olarak o... yani ki bilir yani o telaffuz kabiliyeti yani herhalde yani ki hem kulağdan yani meydana gelmiş. Bak böyle bir secevi hususiyetleri var değerli daim. Biz de öyle bir ki o yolu devam ettirmeye çalışırız. Buyurun. İnşallah gelin Teşekkürler. birlikte Dunayevski'nin Üreh mahnısına kulağı asalım. Хороших, как много ласковых имен, но лишь одно из них тревожит, унося покой и сон, когда влюблен. Любовь нечаянно нагрянет, когда ее совсем не ждешь. И каждый вечер сразу станет удивительно хорош, и ты поешь. Сердце, тебе не хочется покоя. Сердце, как хорошо на свете жить. Как хорошо, что ты такое. Спасибо, сердце, что ты умеешь так любить. Сердце, тебе не хочется покоя. Хорошо на свете жить. Сердце, как хорошо, что ты такое. Спасибо, сердце, что ты умеешь так любить. Как хорошо, что ты.
ты такое? Спасибо, сердце, что ты умеешь так любить. Seyran önce söhbətlərində qeyd elədi Əli Haqverdiyin o marifçiliyini, o vətəndaşlıq, o hissinin həddindən artıq güclü olmasını və doğrudan da biz musiqi nömrələrinə baxanda müxtəlif məkanları görürük, az da olsa da və ümumiyyətlə Əli Haqverdiyevin çox müxtəlif məkanlarda konsert vermələri olubdur. Yəni, həm Azərbaycanda, istəyir Neftaşlarında, istəyir hərbi o hissələrdə və yaxud Azərbaycan rayonlarına gedərək o həmin o marifçilik işi və yaxud Moskvada, Ukraynada, Ukrayna ilə xüsusi onun əlaqələri çox güclü idi. Yəni, bax, bu səfərbərlik, o içindən gələn o çağırış idi ki, istəyir iri həcmli əsərlər olsun, istəyir kiçik həcmli əsərlər olsun, heyflər olsun ki, bu ənənə də artıq itir, gedir bir qədər. Yox, müəyyən dərəcədə var, yəni, hətta bəlkə daha da inkişaf edilmiş. Sadəcə demək istəyirəm ki, o ələ də ələ bir içindən gələn bir həssiyyət var. Yəni, o bəşəri dəyərləri, yəni əlaqələri qurmaq, bu ünsiyyətlə çatdırmaq bacarığı. Məsələ, deyir, bir şey varsa dünyada, yəni ki, mən buna xalqıma çatdırmaq, təmənnasız. Bu çox və ürəklə. Hə, yəni heç bir şey qarşılıq gözləmədən, yəni dediyim ki, yəni fədakar, yəni yolda gedər kimsə ilə o şüşələri yığmaq, yəni özü-özünə bir maraqlı bir faktor. Maraqlı detaldır. Yəni biz bu burada rəsimlərə də baxanda həddindən artıq xırda detalları görürük. Bax, məsələn bu Hamlet Qurbanovdur da, obrazdadır. Burada belə qəribə bir şey var, həm şarjdır, həm qrafik bir əsərdir. Yəni ki, Əli Haqverdiyev də eyni zamanda Azərbaycan Rəssamlar İttifaqının üzvü idi qrafik şöbəsinin. Üzvü idi və məsələ, çox gec üzv olaraq yəni, qəbul olundu, amma uşaqlıq illərindən, hətta 6 yaşından Əli Haqverdiyev artıq rəssam kimi özünü yəni, doğrultmuşdu. Hətta xatirələrdə Güllü xanım Mustafayeva, anası mənim nənəm, deyirdi ki, bəzi məsələ uşaqlıq elə rəsimləri vardı ki, təəccüblənirdi, yəni hardandı və bu rəsimlərdə ən maraqlısı odur ki, yəni bilmirəm bu genetikadan gəlir, yəni ənənədən gəlir nədirsə, bir növ elə bir ki, Həsən Haqverdiyevin yəni ki, bir cizgisi vardı, bir dəstixətti vardı yəni. Elə olmalıdır da. Hə, o cizgi dəstixətti, yəni Əli Haqverdiyev indiki də yəni oğlunda, yəni Fərxadda eyni şəkildə yəni davam etdir. Bizdə məsələ belə bir qabiliyyət yoxdur, amma o o keçib ora. Sizdə musiqi sahəsi ilə gedibdir, qəribədə. Hə, yəni ola bilər, amma demək istəyirəm, belə qərib bir şeydir, yəni maraqlı bir faktor. Ya, o genetikadır, o olanda olur. Və hətta mən bu xatirələri, onunla bağlı olan xatirələri oxuyanda, hətta o təmənnasız məsələsini deyirsiniz, Azərbaycanın bir çox qəzetlərində onun müəyyən tamaşalar gedərək ona illüstrasiyalar verilməsi qəzetlərdə. Özü-özündə maraqlı bir faktor. Şəkil deyil, deyir, illüstrasiyalar. Hər hansı bir illüstrasiyalar verilməsi ki, filan yerdə filan tamaşa keçib, məsələn, onun illüstrasiyasını qəzetdə vermək. Halbuki o qəzetin o rəssamı deyildi. Amma içdən gələn özü deyirdi ki, mən deyir, hər zaman seçim qarşısında idim ki, gənc olanda rəssamlığa ki seçim, ya musiqini seçim. Amma taleyim elə gətirdi ki, rəssamlıqla bağlı olan tərəf sadəcə öz axarı ilə hər zaman maniəsiz gedirdi. Amma musiqi ilə bağlı olan tərəfdə hər zaman maniyələrlə mən qarşılaşırdım. Hətta onun o dərs deməyini Sevdə xanımdakı qol çəkmək, o Musiqi Akademiyasında, o vokal sinifində dərs deyən məqamlarda da o çətinliklərlə nə qədər onun üzdəşməsi. O çətinliklə çox maraqlı bir mövzudur. Bilirsiniz, bu çətinlikləri daha doğrusu maniyələr. Maniyələr, hə, yəni bunları təbii olaraq qəbul edir. Və bir şeyə diqqətinizi elə bir ki, yetirmək istəyirəm, Xatirə xanım. Bax, bu cizgilər ki, var, yəni ki, onun yaradıcılığında, məsələ, deyil ki, təsviri sənətinə əlaqədər, bu Əli Haqverdiyevin həyatında bir laboratoriya idi. Onun əsas sahəsi, məqsədi elə bir ki, opera sənəti idi və səs idi. Yəni, bir növ, yəni 62-ci ildən, 58-ci ildə Əli Haqverdiyev rəssamlıq məktəbinə qəbul olunur və
üzr istəyirəm, yəni 8-ci ildə deyəsən şeydir. Qutarır deyəsən. 58-də. Hə, 61-də yəni ki, Bakı Musiqi Akademiyasına qəbul olunur. 58-də də yəni elə bir Çilşəndə qutardı, paralel şəkildə. Yəni o illərdə qutarmış. O paralel olaraq demək istəyirəm ki, bu elə bir ki, musiqi sahəsinə yəni yönlənmiş olur və musiqi onun həyatının ən aparıcı bir istiqaməti olmuş olur. Ümumiyyətlə dünya tarixində, musiqi tarixində bu var. Müslüm Ağamayevin yəni o heykəltaraşlıqla, rəsimlərlə bağlı olan o sevgisi və musiqiyə paralellər. Yəni obrazın açılmasının daha o siz demişkən əmin o emulatxana funksiyası daşımasıdır. Yəni emulatxana çox doğru deyirsiniz. Və bunu da demək lazımdır ki, Əli Haqverdiyev ilə Müslim Maqamayev bunlar Milovanov da musiqi məktəbində, Asəf Zeynalı musiqi məktəbində uçilişi olaraq adlanırdı. Birlikdə oxuyurlar paralel olaraq və dostdurdular eyni zamanda. Hətta bu yaxınlarda özüm üçün çox maraqlı bir şey internetdə tapdım. Boris Belodubovski adında bir rus bakılı bir yaşayan, yəni ki, bir ixtisası bilmirəm. Şeir yazmış. O şeirdə də elə o məqamlar keçir ki, Müslim oxuyurdu, sən dinləyirdin, sən oxuyurdun, Müslim dinləyirdi, belə bir şeylər. Yəni, çox maraqlı. Bilirsiniz, o zamanın münasibətləri, doğrudan, siz bu sözü işlətdiniz, tənənnəsiz. Mən, ümumiyyətlə, biz hamımız bir yerdə böyümüşük də, sənət adamlarının uşaqları ilə oldu ki, çoxları Bülbül adına məktəb, o vaxtı da Azərbaycan Dövlət Konservatoriyasının binasında idi. Və bu təmənnasız sözü idi. Bizdə heç vaxtı olmazdı ki, məsələn, Əli mənə nə isə oxuyur, mən nə isə eləməliyəm. Elə münasibətlər olmayıb. Bizdə münasibətlər qardaş-bacı münasibəti olub. O zaman çoxlarında o səmimiyyət sözü var. O hamıdı idi. Demək olar ki, bütün yazıcı şairlərin uşaqları hamısı Bülbül məktəbində idi. Hamısı da bir-birinə ürəyi açıq. Emin Sabitoğlu orada, Aybəniz orada. Hamısı və bu, ümumiyyətlə, bu Güllü xanımın özü, anaları. Mən onu o qədər çox sevirdim, çox gözəl insanıdı. O atalarını görməmişdim, ancaq Güllü xanımla hətta bir yerdə olmuşuq bir neçə dəfə başqa tədbirlərdə. O qədər mən ona belə bağlıydım, həmişə görüşərdik, tez-tez danışardıq. Olduqca səmimi insanıdı, qəlbi açıq, sözü düzü deyən. Üzünə düzünü deyərdi sözün, heç vaxtı qorxmazdı ki, sən bundan inciyəcəksən. Belə insanlarla görüşmüşəm. Ona görə Əli də təkrar olunmaz bir şəxsiyyətdir əlbəttə ki, onun çox böyük. Və doğru buyurursunuz və Əli Haqverdiyevin yaradıcılığının fəaliyyətinin bir tərəfi də onun kinofilmlərdəki rolları ilə bağlıdır. Onun əlbəttə ən parlaq belə rollarından biri o Dədər Qorqud filmində yalançaq rolu idi ki, hətta deyirdi ki, yolda da gedəndə, yəni o obraza görə, obrazın mənfiliyinə görə, yəni o belə bir reaksiya səbəb olurdu və Təhmasib ona demişdir ki, deməli obrazı yaxşı yaratmışsan ki, yəni mənfi obrazıda ki, sənə yəni küçədə də turublar, yəni belə bir reaksiya verir. Gəlin birlikdə Dədə Qorqud filmindən bir fragmentə baxaq. Aman beyrək, can qardaş, muradına məqsudunə çatmayan yoldaşım. Nə xəbər gətirdin, yalıncıq? Nə xəbər gətirəcəm, xan qazan? Gətirməsəydim, yaxşı idi. Namərdlər beyrəyi qaçırıb, yolda paralayıb, cəsədini dağdan yuvarladıb, qarağuzuna yem eləyiblər. Bu da beyrəyin qaptanıdır. Adaqlısı tikmişdi. Yəni, baxmayaraq ki, Əli Haqverdiyevin o filmlərdə elə bil ki, bəlkə də sanki ikinci dərəcəli və yaxud kiçik bir rolu idi, amma ki, o qədər obrazda o... Canlanır. Hə, o qədər yaşayırdı ki, obrazı. Yəni, sən hiss eləmirdin ki, bu obraz 5 dəqiqəmi olacaqdı səhnədə və yaxud heç danışmayacaq, gəlib keçəcək. Yəni, maraqlı, misalə, fil, özür istəyirəm, yəni, şir evdən gedir, yəni, məşhur filmdə, yəni ki, bu heyvan tərbiyəçisi olaraq, yəni, vurdururlar ki, orada danışmır, yəni, ancaq jestlərlə, yəni ki, mimi iddialarla hərəkət edir, yəni, amma bir səciyyəvi bir xarakter, bir obraz yaratmış olur. Və yaxud həyatın, ömrün həyat akordları. Son akord, Terry Gulov, yəni ki, orada oynamış olur. Orada da, yəni, çox fragmentdir, amma xatirələrdə, yəni yaddaşlarda qalan bir surətdir. Mən burada bir şey diqqətə yalancıq obrazı.
Dede Qorqud'da bu mücerret bir suretti. Yalın sözü var orada yani. Yalın birine vererek çırplak yani ki ifadeler yani semmiyetiyle çırplaktır yani ki. Ve bu suret çok maraqlıdır ki mesela Ali Haqverdiyevin yaradıcılığıyla yani bir növ öyle bir ki yani kesişmiş. Çok üzülürdü doğru deyirsiniz yani ki bu eserde yer aldığı için ve bir növ öyle bir halk tarafından yani pisme. Sevilmirdi elə bil ki. Ama bu esere göre biz borcluyuk ki mesela meşhur bir insan olarak yani halk tarafından yani tanınmış bir insan oldu yani Ali Haqverdiyev. Yani söhbət onda deyir ki müsbət və yaxud mənfur rolu oynuyorsan ama ki sən mənfini yəqin ki daha çətindir o. Güclü yaratmışsan ki yani. Yaratmışsan ki nifrət edirlər sənə. Bir dramatik aktör qabiliyyəti vardı, aktörlük qabiliyyəti ve bu qabiliyyətə de xüsusi olarak bizim meşhur dirijorumuz Rauf Abdullayev opera teatrında yani işlerken de yani hep musikçilere diyerdi ki yani ki bir fikir verin der ki bakın nece oynuyor der Rigaletti yani ki insanın içinden öyle bir ki bir nöf heyecanlandırma vaadidir. Bizim bir fragmentimiz de var Odlar Yurdun Dede Qorqud filminden birlikte bakaq. Amandı beyrək, öldürmə məni, yazıqam, məni tovladılar. Utan var, bir can nəşirin oldu ki, igidliyi, ərliyi ona qurban verdin. Namərd. Dur, dur ayağa. Keç qılıncımın altından. Öldürmərəm səni. Canını kurtardın. Al. Bax, elə bu bizim stolun üstündə səpələnmiş rəsimlər arasında Elçin Məmmədovun da həmin o da Dədə Qorqud filmindən çoban obrazının o bilirsiniz o xarakteri duymaq, xarakteri tutmaq bunun özü böyük istedaddır. Onu da Ali Haqverdiyev əlbəttə o bir vergi idi, bir istedadı idi ki, həmin onun musiqi vasitəsilə sənə çatdıra bilirdi həmin o hissləri, obrazı, o yaşantısını. Ona görə baxın ki, bəlkə də onun müraciət elədiyi obrazlar az olsa da operalarda da hamısı xarakterik obrazlardı. Hamısı. Və az vasitələrlə çox şeyləri ifadə etməyə çalışırdı. Yəni bu bizim bir musiqi nömrəmiz olacaqdı. Vasif Adı Güzalovun Rəfiq Zəkan sözlərinə yazmış Odlar Yurdu oratoriyasından. Amma istərdim Sevdə xan bir qədər. Yəni sizin hələ fikirləriniz çoxdur qalıbdı. Bilirsiniz bu ailə mənə olduqca yaxındır dedim bir də təkrar eləyirəm. Məsələn mən Zemfira xanım Qafarova, o mənə bacı qədər əzizdir, çox gözəl insandır, çox gözəl mütəxəssisdir, dəyərli alimdir. Onun işləri çox böyük işlər görür, çox. Mən hətta deyirəm ki, özünə biraz çox da çox işləyən insandır. Ancaq çox gözəl də təkrar olunmaz bir xanımdır. Ondan başqa mənim Rəna bacısı Rəna xanım var. İndi Almaniyada o çox neçə illərdir qalır orada. Onunla da mənim yaradıcılıq əlaqələrim var. Mən ona çox minnətdaram ki, o orada mənim orqan əsərlərim var. Və bir dəfə o məni dəvət elədi, hələ yoldaşım sağdır. Dedi ki, iki günlük gəl, onu çalacağım hansısa kilsədə. Bilirsiniz, o qədər mənə o xoş bir təsir bağışladı. Qulaq astım, bir var əsl orqan olan yerdə qulaq asan sən səslənməyə. Yəni ki, bu ailə mənim üçün çox olduqca əziz doğma ailədir. Və bizim bu oğlumuz da çox, ona uğurlar arzulayıram, gözəl günlər arzulayıram. Çox sağ olun, Allah razı olsun. Bəli, bu ailə mənim üçün deyirəm, yaxındır, ruhən yaxındır. Və doğrudan da biz Sevdə xanım tez-tez olmasa da verilişlərimizdə, amma hər zaman o məqamı vurğuluyor və mən deyirəm ki, elə Sevdə xanımın yaşadığı o Xaqani 27, elə 19, elə yaradıcıların övladları ilə bağlı ayrıca o, yəqin ki, bir veriliş olmalıdır, o ev bir rubrik olmalıdır. Ayrı veriliş və bir, doğrudan da biz Ali Haqverdiyevin müraciət elədi, o
daha doğrusu o obrazlarının işlediği o tematikalara baxanda elə varaqlayanda da istəyir operalar olsun, istəyir iri həcimli əsərlər olsun, istəyir kamera mühitində onun o biz əvvəldə verilişin əvvəlində gördük. Yəni onu hər zaman vokalçılar vuruluyorlar ki, bəlkə kamera mühitində ifa eləmək, dinləyici ilə ünsiyyət yaratmaq daha çətin məqamlardan biridir. Və bir maraqlı əsərdə o qeyd elədiyim kimi artıq bambaşqa bir mühit oratoriya janrında işləməsidir. Gəlin birlikdə qulaq asaq bir fragmentə. Hitler Almanya'sı tuhyan eder.